Ətraf yaşayış evləridir və sakinlər üfunətdən dayana bilmədiklərini deyirlər. Çox pis üfunət iyi verir. Elə bilirsən ki, nəyisə Gedin yaxına, görəsiz orada. Qapını bağlayır, deyir ki, get digər tərəfə. Qışdan biraz hava ilə, soyuqla bağlıdır. İçəri girmişəm, mən yox. Ona görə çağırıram da, nümayəndə. Sumqayıt şəhəri Çerkasi küçəsi 76-cı məhəllə. Burada yaşayan sakinlər deyirlər ki, ərazidəki toyuq fermasından, müəssisəsindən gələn iyi, ifunət, pis qoxu onlara burada yaşamağı çətinləşdirir. çox böyük sexdir, bəli, həddən artıq böyük sexdir. Çox pis üfunət iyi verir. Elə bilirsən ki, nəyisə mundar olmuş heyvandır, nəyisə yandırırlar. Hər gün olur yoxsa? Ara günləri olur. Toyuğu nə ilə yandırırlar, nə ilə ütürlər? Heç yandırırlar, bəli. Hər yerə də yayılır. Hamı o iyi hiss eləyir yəni. Bəs bununla bağlı nəsə maraqlanırsınız deyirsiniz yoxsa? Deyək ki, cəmaət axırda cana doyub elə bir şey eləyəcək. Şikayət edəcək. Bəli, 100%. Aidiyyəti qurumlara. 100%, bəli. Sovet hökumətinin vaxtındandır. Orada toyuq saxlayan ferma olub. Üstü təzədir, yəni ki, yeniliyiblər yəqin, yoxsa Sovet dövründən qalan oxşamır. Yəqin yeniləyiblər onu. Gedin yaxına, görəsiz orada. Niyə görəcək? Görəsiz də necə iyi gəlir. Firmadan gələn iyi həmişə olur, yoxsa? İyi, əlbəttə ki, olacaq. İyi çox pisdir. Mən indi son günləri hiss eləməmişəm açığı, amma yayda olur da. Qışdan biraz hava ilə, soyuqla bağlıdır. Heç də kəsimdir, kəsim sexidir, amma bütün qaydalara riayət edirlər. Eləyirlər amma iyi gəlir, hə? Arada gəlir də hər dəfə gəlmir. Burada bir müəyyən nümayəndə varmı, rəsmi nümayəndə? Bəlkə bir məlumat verəsən dayı. Deyərsən ki, gəliblər televiziyadan, şikayət var, sakin şikayəti. Orada kapı orada da gidin orada kardeş bu. Çek elini. Bax belə, gəlmişik müəssisəyə, qapını bağlayır, deyir ki, get digər tərəfə. Biz axtarmalıyıq görək bu müəssisənin, bu fermanın rəhbərliyi harada oturur. Qapı belə bağlandı. Bu fermanın, toyuq sexinin müəssisə ilə bağlı sakin şikayəti var. Müdiriyyətdən heç kim yoxdur. Mən də mühafizədəyəm burada. Məsələn, oradan deyirlər ki, burada müdiriyyət var. Yoxdur, bir dəqiqə yox. Yəni bu müəssisədə bizim qarşımıza çıxacaq təksiz bugün. Mən öz postumdayam. Bəli, söhbət bu müəssisədən gedir. Murad Agro. Sakinlərin şikayəti buradandır ki, bu müəssisədən gələn pis qoxu onlara rahat yaşamağa imkan vermir. Əvvəl digər qapıya gəldik, oradan bura yönləndirdilər. Burada isə deyirlər ki, müdiriyyət yoxdur. Lakin sonra müəssisənin rəhbəri bizimlə əlaqə saxlayaraq sakinlərin şikayətinə münasibət bildirdi. Bizim müəssisə yerləşir sənaye zonasında. Bunun ətrafında fərdi evlərdir. O fərdi evlərin də əksəriyyətinin sənədi yoxdur. Yəni bunlar biraz qanunsuz tikilib və o qanunsuz tikililərə görə mən onların istəyinə görə nə vaxtsa bağlar, nə vaxtsa aç müəssisəni beləsinə mümkün deyil. Quşçuluq təsərrüfatı da iyi, təbiidir, amma bugün müasir texnologiya ilə yəni bizim ətrafımızda iyi yoxdur. Məsələ ilə bağlı Sumqayıt şəhər icra hakimiyyətindən qeyd edildi ki, vətəndaşlar